Avropa İttifaqının Şərq tərəfdaşlığı proqramının parlament formatı olan Avronestin növbəti toplanışı sabah İrəvanda başlayacaq. Avronest Parlament Assambleyasının İqtisadi inteqrasiya, sosial məsələlər, mədəniyyət və vətəndaş cəmiyyəti komitələrinin birgə iclasında Azərbaycanın təşəbbüsü ilə paytaxt şəhərlər post-COVID reallığında iqtisadi inkişaf dəfsəsində müzakirələr aparılacaq. Digər istiqamət isə Avropa Birliyi və Şərq tərəfdaşlığı ölkələrinin vaksinasiya proqramlarının uyğunluğu ilə bağlıdır. Avronest Parlament Assambleyasının enerji təhlükəsizliyi, siyasi məsələlər, insan hüquqları və demokratiya komitələrinin birgə iclasında da iki sənəd müzakirə olunacaq. Qeyd edək ki, toplantılarda Azərbaycan nümayəndə heyətinin üzvləri Sultan Məmmədov və Tahir Mircişli iştirak edəcəklər. 1-ci sənəd Avropa Green Deal və təmiz enerji keçid kontekstində şərq tərəfdaşlığı ölkələrinin enerji təhlükəsizliyi çarxları olacaq. Qeyd etdim ki, sənədin müəllifi Gürcüstan parlamentinin üzvü Maye Bitadze-dir və bu izləsə sədrliyi Azərbaycan, yəni biz idicəyik. İkinci sənəd isə ictimai inusullarda səmərəlilik və inzibati resursları artırmaq üçün siyasi dialoq və insani vəhməhtadaşlıq əsasında idarəetmənin təkmilləşdirilməsi mövzusunda olacaq. Bildirdim ki, Azərbaycan Avropa Birliyi və Azərbaycan şərh tərəfdaşlığı ölkələri arasında enerji təhlükəsizliyi məsələsində tamamilə yeni istiqamətlər və yeni çağırışlar da mövcuddur. Biz bütün bu iclaslarda Azərbaycan nümayəndə heyəti olaraq aktiv iştirak edərək Azərbaycanın və regionun gələcək çağırışlara yaxşı hazırlaşması üçün ölkəmizin baxışını və planlarını açıqlayacaq.